İmam Hüseyin əleyhissalamı yas saxlamağa Həzrət Peyğəmbər bizə əmr edib. Həzrət Peyğəmbər deyir ki, İmam Hüseyin əleyhissalamı tanımalısınız. İmam Hüseyin əleyhissalam deyir, gəldi, Peyğəmbər əyləşmişdi, daxil oldu məclisə, Peyğəmbər oturan məclisə. Uşaq da 4-5 yaşında nəvə. Gəldi, girdi məclisə. İmam Hüseyin əleyhissalamı Peyğəmbər götürdü, oturtdu dizinin üstündə, dedi, Hala Hüseynun. Ayıb cəmaat, bilun bu Hüseyndir. İbn Əli ibn Əbi Talib. Əli ibn Əbi Talibin oğlu Hüseyndir. Fərifuhu, bunu tanıyın. Baxın, şərt qoyur Peyğəmbər. Deyir, İmam Hüseynə mərifətiniz olmalıdır. İmam Hüseynə mərifətiniz olmalıdır. İmam Hüseyni tanımalısınız. Və İmam Hüseyni tanımaqlıq insanda bir dəyişiklik yaradır. Həyata baxışın dəyişir, yaşam tərzin dəyişir, ailə tərzin dəyişir, davranışın dəyişir, fərdi yaşamın, ictimai yaşamın, münasibətlərin. Amma yetər ki, insan bunu tanıyaq. Bu bir ibadətin bir növüdür. İnsan bu vasitə ilə və bunu tanıyandan sonra insan özündən asılı olmayaraq təsir qüvvələri var da, varlıqların. Hər bir şeyin təsir qüvvəsi var da. Məsələn, sən istəsən də istəməsən də yağışın altına çıxsın, istanacaqsan. Sən çıx yağışın altına denə ki, mən islanmaq istəmirəm. Mən islanmaq istəmirəm deməklə adam quru qalmır ki. Əlvi salgıyla məsələn odun içinə, denə mən yanmaq istəmirəm. Mən yanmaq istəmirəm deməklə adam o oddan amanda qalmaz ki, o odun yandırmaq təsiri var, suyun da bir isladmaq təsiri var. İmam Hüseyin əleyhissalamın məclisinin istəsən də istəməsən də bir dənə təsiri var. Nur çiliyirlər insanın üstünə.